tarix bir variantlıdır, ancaq bir neçə versiya var, yəni bir neçəsindən biri olacaq, yəni 100 variant yoxdur, 2-3 variant var. Variantlardan biri artık o proses gedir, yəni Putin ne kadar desə də ki, o masa arxasında oturmayacak, o artık masa arxasındadır. Elə Belarus'da başlanan danışıqların özü onun masa arxasında olması deməkdir. Hətta 2-ci Dünya Müharibəsində, məsələn, Almanya məğlub oldu, müqaviləni Zhukov imzaladı, Stalin imzalamadı ki, yəni o danışıqlar aparılır və onlar kifayət qədər dövlət tərəfindən səlahiyyət almış şəxslərdir. Danışıqların Belarus'dan Ukraynaya keçməsi də Rusiyanın məğlubiyyətlərindən biridir. Çünki Belarus tam şəkildə Rusiyanın tabiçiliyində olan bir, nəzarəti altında olan bir ölkədir. Amma Türkiyə, məsələn, 90 minlik şəxsi heyətlə, Ukrayna ilə birlikdə hərbi təlimlər keçirən bir ölkədir. Ukraynaya bayraqdarları verən, digər silah sursatı açıq şəkildə təqdim edən, Ukrayna ilə açıq şəkildə əməkdaşlıq sazişi bağlayan bir ölkədir. Yəni, bu artıq Putinin bir addım geriyə çəkilməsidir. Variantlardan biri odur ki, hərbi münaqişə xeyli müddət davam edəcək və axırda yəni, elə bir vəziyyət yaranacaq ki, Ukrayna ordusu kəskin əks hücuma keçməklə Rus qoşunlarını Ukrayna ərazisindən çıxaracaq. Variantlardan biri budur. Ehtimal o qədər çox deyil, çünki Rusiyanın hərbi potensialı xeyli güclüdür və hələ tükənməyib. Variantlardan biri odur ki, Rusiyanın özündə hər hansı bir dəyişiklik baş verəcək, ya çevriliş baş verəcək, ya Putinə qarşı hər hansı bir addımlar atılacaq, hətta sui-qəsd variantlarının da müzakirə olunması ilə bağlı mən çox ciddi siyasətçilərin, dövlət xadimlərinin dilindən fikirlər eşidirəm. Variantlardan biri budur. Və bundan sonra yeni hakimiyyətə kim gələcəksə, tutaq ki, məsələn, saray çevrilişi olsa, Medvedev tipli kimsə hakimiyyətə gələ bilər. Amma Medvedevin də mövqeyi ortada. Və ya hər hansı gözlənilməz bir şəxs ortalığa çıxa bilər. Təbii, mövqeyi hansının necə olmasından asılı olmayaraq, Putinin yerinə, hakimiyyətə kim gəlsə, onun birinci qərarı o olacaq ki, bu müharibə səhv olub, bu Ukraynanın suverenliyini tanımaq lazımdır, yəni qoşunları geri çəkmək lazımdır, siyasi islahatlar aparmaq lazımdır və s. Yəni bu başqa bir çıxış yolu yoxdur. Yəni insanın xarakterindən asılı olmayaraq Rusiyanın indiki vəziyyəti onu tələb edir ki, Rusiyanın mənafeləri bu deyək, onu tələb edir ki, Putin hakimiyyətdən geçsin, onun yerinə gəlmiş şəxs bu məsələlərin Rusiyaya Putinə aid olduğunu ortalığa qoyaraq Rusiyanı xilas etsin. Bu dəqiqə Ukraynanın yox, Rusiyanın xilasa ehtiyacı var. Çünki Rusiyada vəziyyət əddən artıq pis olacaq. Ukraynanın gələcəyi parlaq olacaq. Yəni, Ukrayna düzdür, çox ağır itkilərə məruz qaldı. Bu, ona çox baha başa gəldi. Şəhərlər dağıdıldı, insanlar öldürüldü, iqtisadi böhrana girdi, böyük bir stres yaşamağa məcbur oldu. 4 milyondan artıq qaçqınlar var. Ancaq Ukraynanı bütün dünya, mütərəqqi dünya çox qısa müddətdə inkişaf etdirəcək və Ukrayna müharibə qurtardıqdan bir neçə il sonra çiçəklənən bir ölkəyə, demokratik bir ölkəyə, azad bir ölkəyə, varlı bir ölkəyə, Avropanın bir parçası olan ölkəyə çevriləcək. Ancaq Rusiya yox. Rusiyada vəziyyət elədir ki, əgər indiki siyasət davam etsə və əgər Putin bu müharibədən sonra Rusiyanı qapatmağa nail olsa, Rusiyada təxminən Şimali Koreya tipli bir dövlət yaratmağa nail olsa, bu Rus xalqının çox acınacaqlı vəziyyətə düşməsi, eyni zamanda Rusiyanın bu regionda yenə də təhlükə olaraq qalması demək olacaq. Bu ehtimal azdır, ancaq Putinin mənə elə gəlir ki, bütün ümidləri onadır. Çünki tanınmış ziyalılara qarşı, tanınmış jurnalistlərə, blogerlərə qarşı kəskin bir siyasət yürüdülür. Oradan, Mariupoldan, Ukraynanın digər şəhərlərindən Rusiyaya aparılmış dinc əhali ilə təxminən faşistlərin davrandığı kimi davranırlar. İnsanlar faktiki lagerlərə aparılır. Yəni, bu cür siyasət yürüdülür. Çoxlu xarici radiostansiyalar bağlanır, mətbuat orqanları bağlanır. Sosial media informasiya blokadasından başqa yəni elə bir şərait yaradıblar ki, müharibə əleyhinə danışan hər kəsə 15 ilə dək həbs cəzası verə bilərlər. Orada qeyri-müəyyən bir maddə qurublar ki, əgər verilən informasiya yanlış bir informasiyadırsa və Müdafiə Nazirliyinin mövqeyi ilə üst-üstə düşmürsə, o adam 15 ilə dək həbs cəzası ilə cəzalandırıla bilər.
Mesela müharibəyi müharibə demək qadağandır. Eğer kimsə müharibə deyilsə, yani müharibəyi müharibə demək qadağan olan bir ölkədə belə bir sözü deməyə görə 15 il cəza nəzərdə tutulursa, bu çox təhlükəli bir simptomdur. Və indi dünən bilirsiniz ki, Rusiya Xarişlər Naziri Lavrov Çinə səfər edib. Çinin Xaricişlər Naziri ilə görüşüb və bu görüşdən sonra Hindistan'a da yol alacak. Onlar Afganistan meselesini müzakirə ediblər. Afganistan'ın inkişafı ile alakadar müzakirələr aparıblar. Ancaq həm Lavrov'un, həm də Çin'in Xarişlər Nazirlərinin verdiği bəyanatlarda açıq şəkildə bildirilir ki, geopolitik siyasətdə Çin ile Rusiya eyni mövqe tutacak. Yani bu da çok təhlükəli bir simptomdur. Yani Azərbaycan hakimiyyəti bütün bunları nəzərə almalıdır.